Allaha. Əuzu billah minəşşeytanirracim. Pənah aparım Allaha dərgahdan qovulan şeytanın şərlərindən. Bismillahirrahmanirrahim. Başlayırıq bir Allahın adı ilə ki, bağışlayan və mehriban Allahdır. Və zuha. And olsun günüzə, ya and olsun günorta çağına. Və leyli və and olsun gecəyə, iza zamanı ki səca, qaranlığı həyyi tutar. Ma vəddəkə boşlamayıb səni Rəbbukə pərverdigarun və ma qəla və qəhr eləməyib. Vələl axirəti və hər aynə axirət dünyası xeyrun yaxşıdır ləkə sənin üçün minəl ula dünya bu dünyadan və ləsəvfə və hər aynə tez olar yu'tikə əta elər sənin üçün Rəbbukə pərverdigarun fətərza pəs razı olasan. Ələm yəcidkə aya tapmadıq səni yetimən yetim fəava bəs pənah verdik və vəcədəkə və tapdıq səni zallən gümrah fəhəda pəs hidayət elədik. Və vəcədəkə və tapdıq səni ailən kasıb fəəğna pəs qəni elədik. Fəəmməl yetimə pəs əmma yetimə fəla təqhər qəhr eləmə. Və əmmə sailə və əmma saili fəla tənhər qapından qovma. Və əmma bi niməti Rəbbikə və əmma Allahun nemətinə fəhəddis. Pəs aşkar elə bazıqu elə deginə. Sədəqəllahul əliyyul əzim.